Yəqin onda gecə gündüzdən çoxdur ona görə. Vallahi. Elə olar. Allah da onun yəqin göstərsin deyə buralara ha bizə alsın. Çəkil elə. İki tane çıxdı ona görə. Sizin iki tane çıxdı ona görə. Yaxşı çox oldu oradan. Çinlidir de yani Çinlidirler yani onlar çok almak istiyorlar onlar. Onlar bizden daha şeydiler yani daha böyle. Onlar da köşkten ona göre çok almak istiyorlar. Ahası neye çoktu? Sivilizasyalı halktı. Artım çoktu onlardı. Ve... Salam. Aleyküm salam. Çinli halisi neye çoktu? Nəyə çoxdur? Yəqin ki, prezervativlərin iki tayısın olmasına görə. Çin əhalisi nəyə görə? Yaradırlar da. Çin əhalisi nəyə görə çox? What? Çinin əhalisi nəyə görə çoxdur? I don't understand you because I tourist. Can you speak English? Made it. Çinara Gerbes oldu. Yaradıcı insanlar da öyle yani. Yaradılar. Hep yaradılar. Olay yakın geceler yatmıyorlar ona göre. Çok olma sebebi. Yani orada bilirim ki yani 100% bilirim ki sizin diye düşünün 18 polisi. Yani o rapar masterisi cevabı. Ama ümumilikdə belki tipi bakımdan neyse bu kadar başka şey de olabilir. Böyle konkret bilmiyorum da yani dəyi bilmediğim için de. Yakın onlarda da İslam dini kimi çox uşaqları üstünü verir. Salam. Salam. Çinin əhalisi nəyə görə çoxdur? İçimdə qalbi. İçimdə qalbi. Çinin əhalisi. Çinin əhalisi niyə çoxdur? Suala bax ya. Çinin əhalisi niyə çoxdur? İndi deyəcəm ki, çünki gündə şey edirlər, təpələşirlər. Yox, bu tutan necə bilər? Prezervativ yoxdur, düz deyir. Çünki həmin ölkədə prezervativ satılmır. Sizcə niyə satılmır? Ya, bəlkə satılır, kitayski prosesi prezervativdən cırılır, tez cırılır da. Buyuruz, buyuruz. Sağ sağ ol. Gündə birinə yaxşı. Allah kömürmüş, o ne sualdı beni? Senin ailesi neye göre çok? Bütün de birinin oturup durandan sonra çoğalacak da. Mənə özü nəsildən nəsilə törəm. Bir, suala cavab getdi. İkinci, doğrudan. Mən bir dənə deyim. Doğrudan deyim. Gedin, Allah gedin, cavabı da var. Sual verin ki, nəyə görə deyim? Mən Afrikada qadına çapaq yazıb. Görün cavab. Görün cavabı nədir? Hərə nəyə görə Afrikada qadınlar görə? Nö burda ki kimi hissidir, də indi orada çox hissidir. Təbii artım nəticəsində. Yəqin qədim qaldı ona görə. Ona görə ola bilər ki, çünki Çində qoz fındığı da çox ola bilər. Məsəl üçün, bizdə Zakatalıda necə ki var, o da ola bilər. Ən yoxudusu sən. Ən yoxudusu sən. Çində əhalisinin sayı nəyə görə çoxdur? Alış. Çində əhalisi nəyə çoxdur? Allah edə yavrum, sonra nə bilir. Ha, ola bilər ki, seksi sevən millətlər, yəqin çox köhnə millətlər deyən çox olublar bir yerdə, elə-elə gəlib çıxıb belə. Ya da ki, onlar bu İslamın o
4 arba söhbətini doğru ciddi qəbul eləyiblər bəlkə də olar. Amma mən nə bilim. Yəqin artım yaxşı işləyirdi onlar. Özüm də burada yaşamıram ona görə Azərbaycancə o qədər də yaxşı danışa bilmirəm. Oldu, çox sağ ol. Bir şey deyə başlayayım. Nə deyim, darıxmaqdan, gecələr boş olmaqdan. Səhərəcə yatmırlar ki, nə edəsin? Niyə yatmaq? Nə bilim, niyə yatmırlar? Boş olurlar ki.